bağışlayan və mehriban Allahın adı ilə. Mən İmaməli Aşiqləri heyətinin balaca üzvü Zeynəbəm. Həzrət Fatimənin şəhadəti münasibəti ilə bütün Şii əhlinə başsağlığı verirəm. Əyyam-ı Fatimiyyə başladı. جانان من قبله و ایمان من بین دیوارات ایام فاطمیه عرب دیلیدن ترجمه ده فاطمه گنر دمشتر حضرت فاطمه شهادتی شیعه روایتلرنه گره اکی تاریخ ده قید ایدیم بیر روایته گره او حضرت اتاشمه فاطمه 75 گن سونرا دیگر روایته ایسه 95 گن سونرا دنیاسن دیشمشتر ayının əvvəl 13-də, cəmadi sani ayının 3-də qeyd edilir. Bu ikisinin arasındakı 20 günə Əyyam-ı Fatimiyyə deyilir. Əyyam-ı Fatimiyyə ənənə üzrə xanım Zəhraya matəm tutulur, təziyyə məclisləri keçilir, şadrıq edilmir.